İddiaya görə Rusiya şəhərvər ayında Qərb 2017 hərbi təlimində terrorla mübarizədən çox NATO və Avropa ölkələrinə qarşı hücumu imitasiya edib. Qəzet Qərb kəşfiyyat mənbələrindən istinadən Rusiyanın 100 min hərbçi ilə həyata keçirdiyi təliminin adının rəsmiyyətdə terrora qarşı mübarizə olsa da daha çox müharibə planı olduğunu qeyd edir. İddia olunan ssenariyə görə bir neçə gün içində Baltik ölkələrinin alınması hədəflənir. Ardından təlimdəki simulyasiyada NATO üzvü Qərb Avropa ölkələri, xüsusilə Ləhistan, Almanya, Hollandiya və Skandinaviyaya, Norveç, Finlandiya və İsveçə ildırım sürətli hücumun edilməsi yer alır. Qəzet Rusiya ordusunun NATO hərbçilərinin qarşılıq verməsini önləmək üçün də plan olduğunu yazır. Bildə danışan kəşfiyyatçılar Rusiyanın müharibə başlayacağı halda İsveç və Finlandiyanın tərəfsiz qalmayacağını düşündüyünü, buna görə bu ölkələrə İskəndər raketləri ilə hücum planlandığını deyib.